16-cı sualdan başlayır riyaziyyat. Yazır ki 33204 böyükdür, boşluq buraxıb sonra 33055 bərabərsizliyinin ödənilməsi üçün nöqtələrin nöqtəli yerə aşağıdakılardan hansı yazıla bilməz? Deməli biz nöqtəli yerə elə bir ədəd yazmalıyıq ki, bu 33204-dən kiçik olsun, amma 33055-dən böyük olmuş olsun. Birincisinə baxırıq ki, 33070 yazıla bilər. Hansı yazıla bilməz onu bizdən istəyir. 33070 yazıla bilər. Çünki 33055-dən böyükdür. 33100 bu da yazıla bilər. Bu da 33055-dən böyük, 33204-dən kiçikdir. 33199 bu da yazıla bilər və sonuncusunu Leyla doğru götürüb 33300 yazıla bilməz. Çünki 33300 hər ikisindən böyükdür və bu onların arasında yerləşə bilməz. Doğru cavab elə D variantında verilmişdir və Leyla da onu götürüb. Daha sonra 17-yə baxırıq. Yazır ki, N-in yerinə elə ədəd yazın ki, bərabərlik doğru olsun. N-in yerinə elə bir ədəd yazmamız üçün gərək biz bu tənliyi həll etmiş olaq. Tənlikdir burada. Yazır ki, 4 vurulsun. Mötərizə daxilində 16 üstəgəl N, üstəgəlsin 13 bərabərdir 353. Maşallah olsun, Leyla da yəqin ki, burada çətinliyi olmayacaq, çünki tənliklərdə çətinliyi yox idi. Biz ilk öncə mötərizə xaricində baxırıq ki, nə var? Toplama var, vurma var. Birinci toplama yerinə yetirilmiş olacaq burada. Bunu Leyla yazanda götürüb mötərizəni vurub açıb. Onu vurub açmaq da olar, amma vurub açması ehtiyac yoxdur. Neyləyəcəkdik biz? Yazardıq ki, 4 vurulsun, 16 üstəgəl N. Mötərizə daxilində bərabərdir. 353-dən 13-ü çıxsaydı qalacaq neçə? 340 qalmış olacaqdı. Bundan sonra 16 üstə gəlinsin n bərabərdir. 340-ı bölmüş olardıq 4-ə. Bu da bərabərdir 85. Bu da 16 üstə gəlindir. Burada n bərabərdir. Məhsul toplamını tapmaq üçün 85-dən nə edəcəkdik? Çıxardıq. 16-nı çıxmış olurdu ki, bu da eləyəcəkdi 69 70 olur. Doğru cavab da C variantı. Zaten doğru cavabı düz tapmışdır. Ama mötərizəni vurup açıp fark etmez. Yani bu yolla da getmək olar. 18'e bakırız. Yazır ki, aşağıda təpə nöqtələri bir-birinə toxunan ve her birinin sahesi 25 kvadrat santimetre olan 6 yeni kvadrat verilmiştir. Mavi renkli hissənin perimetri neçə santimetredir? Biz bilirik ki, bir kvadratın sahəsi 25 kvadrat santimetrdir. Onda tərəfi nə qədər olacaq? Tərəfi 5 olacaq. Leyla da bunları görürsünüz ki, işarələyib. Yəni, hər birinin tərəfi 5 olduğuna görə mavi yerin perimetrini istəyirsə, kənar tərəflərin uzunluqlarının cəmi lazımdır. Və bu, bir 6 bucaqlı olduğuna görə və 6-nı da 5-ə vurduqda 30 cavabını alıb. Doğrudur Leylanın yazdığı. Keçirin növbəti suala. Yazır ki, ədədinin milyonluq sinifindəki onluqların sayı ilə mindiklər sinifindəki yüzüklərinin sayının fərqi neçədir? 24. Sən gözlə, burada 24. 24. Burada da 8-də 8-də 8-dən də yüzlük var. 24-dən də 8 çıxırıq, 16 70 olur. Doğru cavab A variantı. Aha, 20-yə baxırıq. Burada doğru cavab 16-dır. Yəni 24-dən burada ədədi biraz yaxşı görünmür deyə o səbəbdən görmək. 20-yə baxır. Açıq bucağın 1/4 hissəsi düz bucağın 1/3 hissəsindən neçə dərəcə böyükdür? Açıq bucağı 180-dir. Bunun 1/4 hissəsi 45 dərəcə etmiş olacaq. Düz bucağın da 1/3 30-dur və bunlar da bir-birindən çıxanda və 15 doğru cavab. Doğrudur ki, 15 dərəcə böyük olmuş olacaq. Bu da doğrudur. 21-ə baxır. Yazır ki, iki rəqəmli ədədin onluqlar mərtəbəsindəki rəqəm təhlillər mərtəbəsindəki rəqəmdən 2 dəfə böyükdür. Bu ədədin 9 ilə hasilini yüzlüklər mərtəbəsinə qədər yuvarlaqlaşdırdıqda 600 alınır. Bu ədədin rəqəmlərinin cəmini tapın. Bilirik ki, iki rəqəmli ədəddir. Və bu iki rəqəmli ədədin onluqlar mərtəbəsindəki rəqəm təhlillər mərtəbəsindəki rəqəmdən 2 dəfə böyükdür. Və
Bura 2x-dirsə, 2 dəfə böyükdür. Bura məsələn x-dirsə, burada 2x-dir, eləmi? Əla. Sizin rəqəm təhlil mərtəbəsindəki rəqəmdən 2 dəfə böyükdür. Bu ədədin 9 ilə hasili. Əgər bu x onluq mərtəbəsindədirsə, bu olacaq onluq mərtəbəsinin mərtəbə vahidi 10 olduğuna görə 2-ni 10-a vursaq, yəni neçə 10x etmiş olacaq. Bunu da 2-yə vursaq, çünki 2-dir. Bu da üstə gələnsin neçədir? X-dir. Bunun cəmini vurmuş olaraq 9-la hasili 9-a vurmuş oluruq. Bərabər 20x, 21x. 21x vurulsun 9-a. Bu da bərabərdir. 21-i 9-a vurmuş olsaq, edəcək 189. 189x etmiş oldu. Bu da bərabərdir. Əgər biz 189x götürürsək və bunu yuvarlaqlaşdırdıqda 600 alınacaqsa, onda x-ə biz hansı qiyməti verməliyik? 3 verə bilərik. Çünki 3-dən başqa qiymət vermiş olsaq, bunu yuvarlaqlaşdırsa 600 alınmayacaq. 9-u vurduq neçə elədi? 567 mi? 567. 567-ni indi bölürük 9-a. Çünki 9-a vurub 567 almışıq. Bu iki rəqəmlidir. Çünki bu ədədin rəqəmlərinin cəmini istəyir. 9-a bölmüş oluruq. 56-nı 9-a bölmüş olsaq 6 dəfə burada qaldı, 2 qaldı, 7-nin də 3-ü 63. Ədəd 63-dür və bunun rəqəmlərinin cəmi 6 ilə 3-ün cəmi bərabərdir 9 etmiş olacaq. Biraz da danışırıq. Başa düşdün mü Leyla? Bax, iki rəqəmli ədəd olduğuna görə ədədlərdən biri onluq, rəqəmlərdən biri onluqda yerləşir. Onluqda yerləşən rəqəmin qiyməti, yəni 10-a vurmalısan, tapmalısan, digərinin qiymətində 1-ə vurmuş olursan. 2-ni vursaq 10-a eləyəcək neçə 20x, o da bir 21x. Ədədi 9-a vurduqda 189x etmiş olur. Niyə 3 götürdü x-i? Çünki biz x-ə 3-dən böyük qiymət vermiş olsaq, o 600-dən, yəni yuvarlaqlaşdı, heç bir zaman 600 alınmaz və ya da kiçiyini də versək alınmayacaq. O səbəbdən də 3 verməli olmalı olarıq. Keçirik digər tapşırığa. Baxırıq ki, rəqəmləri müxtəlif ən böyük 5 rəqəmli cüt ədədin cüt rəqəmlərinin mərtəbə qiymətlərinin cəmi tək rəqəmlərinin mərtəbə qiymətlərinin cəmindən nə qədər azdır? Əgər ən böyük ədəd yazmaq istəyiriksə, bu zaman biz nə yazarıq? 9 cüt ədəd yazırsa 9 yazdıq, 8 yazdıq, 7 yazdıq. Daha sonra 6 yazdıq və 4 yazmalı olarıq. Çünki cüt deyir və bizə deyir ki, cüt rəqəmi mərtəbə qiymətlərinin cəmi, mərtəbə qiymətlərinin cəmi, tək rəqəmin. Tək rəqəmi baxır ki, burada 5 rəqəmli olduğuna görə 90.000, o da 700, 90.700, 90.700 yazaq. Bax, şimdi 9.700 yazdım. 90.700 yazaq. Burası isə nə olacaq? 8.064 etmiş olur. 8.064. Yerinə qoyuruq. Burada gəldi qalacaq 36. Sonu 36 olan bircə dənə variant var. O da C variantı. Başa düşüldü yoxsa? Leyla, başa düşdün mü? Tamam, 23-ə baxırıq. Sözü elə yazıblar ki, adam gərək bunu 2 dəfə oxuya ki, yaxşı anlaya ki, nə demək istədiklər. Yazı 8 10 minlik, üstəgəl 5 yüzlük, üstəgəl 2 təhlil şəkildə verilmiş ədəd aşağıdakılardan hansıdır? 8 10 minliyi var. 10 minlik mərtəbəsi 8, bunların hər birində zaten 8 10 minlik. 5 yüzlüyü var, 5 yüzlüyü var, bunun 5 yüzlüyü var, bunun yoxdur, üstündən getdik, bunun 5 yüzlüyü var, bunun da 5 yüzlüyü yoxdur, bu da getdi. 2 təhliyi olan, sonu 2 olan bircə dənə A variantıdır, bunu da saxladıq. Devam edirik, 24-ə baxırıq. Avtomobilin kütləsi 1050 kiloqramdır. Avtomobilə 2 nəfər mindikdən sonra ümumi kütləsi 1180 kiloqram oldu. Sərnişinlərdən birinin kütləsi digərindən 18 kiloqram çoxdur. Çəkisi çox olan sərnişinin kütləsi neçə kiloqramdır? İlk öncə iki sərnişinin kütləsini
tapmalıyıq. Ona görə də nə edin? 1180-dən 1050-ni çıxdın. Qaldı neçə? 130 eləmi? Aha. Deməli, biri x-dir, digəri də x üstə gəl 18-i yazmışsan. 2x bərabərdir. 130-dan 18, 112 eləmi? Buradan da x də bərabərdir. Neçə etmiş oldu? 56. Yetmişdir, doğru cavab. Əla qızım. 25-ə baxırıq. Torbada hər birini yazır ki, torbada hər birinin üzərində bir ədəd olmaqla 112, 136, 182, 208, nə bilim nə belə getdi. Ədədləri yazılmış kartlar var. Torbaya baxmadan bir kart çıxarsaq, bu ədədin 4-ün bölünəni olması ehtimalı nə qədərdir? 4-ün bölünəni olması, 4-ün bölünəni olması ehtimalı, yəni 4-ə bölünən ədəd olması. 112 bölünür 1, 2, daha sonra 3, 4, 5, 6. 6. Deməli, burada 6 dənəsi var. Sürəti 6. Cəmi neçə dənə? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9-da 6-da, amma bunu da bunu ixtisar aparmayıblar. Elə belə ixtisar da aparmayıblar. Ola bilsin ki, 9-da 6 olmasaydı ixtisar aparardıq. 3-ə ixtisar getmiş olacaqdı ki, bu da 3-də 2 getmiş olardı. Amma ixtisar aparmayıb, doğru cavab D variantı olar. Olmaması ehtimalı nə qədərdir? Yəni, bölünəni olmamalı. Yəni, belə bir şey yəqin ki, 25-dən sonra yuxarı qalxırıq. Aha. Yazır ki, 26. Aşağıdakı ədədlərin ədədi ortasını M ilə, ən böyük fərqini isə N ilə ifadə edin. Bizə lazımdır ki, aşağıdakı ədədlərin ədədi ortası M. Ədədi ortanı tapmaq üçün neynirdik? Ədədlərin cəmini onların sayına bölürük. Ədədlərin cəminə baxırıq. 8 üstə gəl 5, 13, 29, 38, 57, 72. 72-ni neynə edik? Böldük 1, 2, 3, 4, 6 deyil, əmi? Bölürük 6-ya. Bərabərdir 12. Bu oldu M-inən işarə. Bu oldu 12. Düzdür mü? 12 üstə gəlinsin. M-inən işarə edin ədədi ortasını. Ən böyük fərq isə, ən böyük fərq, ən böyük ədəddən ən kiçik ədədə çıxır. Ən böyük ədəd burada neçədir? 19, ən kiçiyi də 5 deyil, əmi? 19-dan da 5-i çıxdıqda ən böyük fərqin 14 olduğunu tapdıq. Bu da 14 yazırıq və bunları toplayanda 26 etmiş olacaq. Niyə? Ən böyük fərqi bilmirsən. Təəssüf. Yəni, çox asan bir mövzudur. Ən böyük fərqi tapmaq üçün ən böyük ədəddən ən kiçik ədədi çıxmış oluruq. 27. Bunu daha öncədən keçmişik. Yəqin sən fikrində saxlamamışsan. 27. Toğrulun 14, anasının isə 38 yaşı var. Neçə il əvvəl anası yaşsa Toğruldan 4 dəfə böyük idi. Neçə il əvvəl? Əvvələ qayıtmış oluruq. Biz bilirik ki, 14, anasının isə 38 yaşı var. Bunlar arasındakı yaş fərqi heç bir zaman dəyişməyəcək. Yaş fərqi dəyişmədiyinə görə indi anadan danışır, bir də Toğruldan danışır. Neçə ilə əvvəl 4 dəfə böyük olacaq, bunun x yaşı olacaq, bunun da 4x, eləmi? Və illər keçdiksə, bunlar arasında yaş fərqi dəyişmədiyinə görə, indi yaş fərqi 38-dən 14 çıxırıq, 24-dür, eləmi? Ona görə də 3x bərabərdir 24. X də bərabərdir. Neçə eləyəcək? 8 etmiş olacaq. Burada 38 yaşı 32 yaşı olub. Və bu da neçə il əvvəl olub? 38-dən 32-ni çıxırıq. 6 il əvvəl D variantı. Yəni, bir də ehtiyac yox deyək. Oğlanın yaşı da zaten 8-dir. Neçə yaşında olduğunu deyir. Toğruldan 4. Neçə il əvvəl Toğruldan 4 dəfə böyük olub. O zaman 32 yaşı olub ananın. Bu da 6 il əvvələ gedir və yaxud da Toğrulun 14 yaşı var, indi o vaxt 8 yaşı olur, bu da 6 il əvvəl edir.
28-ə baxırıq. Yazır ki, aşağıdakı ədəd oxları hər biri ayrılıqda xətlərlə bərabər hissələrə bölünmüşdür. Aha. Bərabər hissələrə bölünmüşdür. Bizdən nə istəyir? Deyir ki, bura qədər 1 gəlmiş oldu. Bura qədər 1-dirsə, 1, 2, 3, 4, 5, 6. 6-da 1. Aha, bunu bildik. Yazmışsan hər birini. Bu da 1, 2, 3, 4. Düzdürmü? Bu da oldu 4-də 1. Bu 4-dür. Biri 6-dır, biri 4-dür. Digər də 1, 2, 3, 4, 5-dir. Və bunları topladın, 15 doğru cavabdır zaten. 29-a baxırıq. Yəni ki, velosipedçi 4 saat, 4 saata 84 km yol gedə bilir. O həmin məsafəni 3 saata gedə bilmək üçün sürətini saatda neçə kilometr artırmalıdır? Əgər 4 saata 84 km yol gedirsə, birinci sürəti nə qədər olub? 84-ü böldük 4-ə 21 olub. Sonra bu 84-ü həmin məsafəndir. 3 saata getmək üçün bölsək 3-ə, bu da bərabərdə neçə edəcək? 28 etmiş olacaq və çıxdıqda 7 alınır, doğru cavab yazılmışdır. 30-da yazır ki, şəkildəki düzbucaqlı 5 kiçik kvadrata bölünmüşdür. Ən kiçik kvadratın sayəsi 4 kvadrat santimetr olarsa, böyük düzbucaqlının sayəsi neçə kvadrat santimetr olar? Aha, deməli, bu kiçiyi hər biri 2-dir. Bunları da topladım, bura qədər gəldi, 4-dür. Bura 2 olduğuna görə burada 4 olacaq. Bura 4 olduğuna, ikisi bir yerdə 6 olduğuna görə burada 6-dır. Buranın cəmi oldu 10, eləmi qızım? 10 kvadrat olduğuna görə bu 100-ə bərabərdir. Bu 6 olduğuna görə bu 36-dır, eləmi? Bunların hər biri 4-dür, zaten bunu bilirik. Bu da 16-dır. Və bunları topluyuruq. 2 dənə 4, 8, 24, 60, 160, eləmi? B variantı. Sən cavabı burada... hesabladı cəmləyəndə. 4, 4, 8, 24, 60, o da 100, 160. Cavabı vurmuşsan burada, biraz işarə eləməmsən ona görə. Cavab vurmamışdın. Niyə axı sən burada hər şeyi hesablamışsan, niyə yarıda saxlamışsan qızım? Tərəddüd eləmişsən. Tamam. 31-ə baxırıq. A, B, C natural ədədlərdir. Burada A-dır burada yazılan. Üstündə nə isə yazmışsan. Çıxılsın B bərabərdir 1 və A çıxılsın C bərabərdir 5 olarsa üstəgəl C cəminin ən kiçik qiymətini tapın. Ən kiçik qiymətini tapmağımız lazımdırsa biz bilirik ki, A, B-dən bir vahid böyükdür. Natural ədədlər olduğuna görə B-yə ən kiçik qiymət 1 vermiş olarıq. Onda, yox, baxışda, 1 vermiş olarıq. Burada A, C-dən 5 vahid böyükdür. Onda C burada ən kiçik idi. C-yə 1 vermiş olarıq. C 1-dirsə, onda A neçədir? A 6-dır. C bərabərdir 1 olsa. A bərabərdir 6 olacaq. Onda B də bərabərdir, 5 olmuş olacaq. Çünki 1 vahidə. Lan da cəmi 12-yə bərabərdir, doğru cavabdır. 32. Yazır ki, müəllim lövhəyə 2 rəqəmli 2 müxtəlif natural ədəd yazır. Nurlan bu 2 ədədin cəmini, Ruslan isə fərqini tapır. Onların əldə etdikləri nəticələr arasındakı fərq ən çox neçə olar? Müəllim lövhəyə 2 rəqəmli 2 müxtəlif ədəd yazırsa, onların əldə etdikləri nəticələr arasındakı fərq ən çox. Biz 2 dənə ən böyük ədəd götürməliyik və bunlar arasında fərq ən çox fərq neçə olacaq? Deməli, bu ədədlər bir-birinə yaxın olmalı ki, bunların fərqi kiçik olsun, yəni ikisinin arasında olan fərq kiçik olsun. Cəmi isə böyük olsun. Ona görə də birin neçə götürərik? 2 rəqəmli 2 müxtəlif natural 199 nədir? 99. Digərində 98 götürərik.
Bunların cəmi neçə eləyəcək? 197 eləmi? 197. Bunların fərqi də 99-dan 98 çıxanda 1 etmiş olur. Onların əldə etdiklərinin nəticələr arasındakı fərq lazımdır. Bu da nəyə bərabər olmuş olacaq? 196-ya doğru cavab B var. Yəni. Başa düşülürmü uşaqlar? Yəni, ümumiyyətlə biz istəyiriksə ədədlərin cəmi böyük olsun. Bu ədədləri böyük, böyük ədədlərin cəmi böyük olacaq. Və bu ədədlər bir-birinə nə qədər yaxın olacaqsa, o zaman onların fərqi də azalır. Ədədlər bir-birinə yaxınlaşdıqca onların fərqi azalır. 33-ə baxırıq. Vəli 1-dən 10-a qədər olan natural ədədlərin hamısını kalkulyatorda toplayır. Lakin o səhvliklə bir ədədi 2 dəfə toplayır və nəticədə 64 ədədini əldə edir. O hansı ədədi 2 dəfə hesablamışdır? O hansı ədədi 2 dəfə hesablamışdır? Tapmağımız lazımdır. Hə, mən elə bilirəm ki, bunu silə bilərəm. İstəyirəm silin bunu. 1-dən 10-a qədər ədədləri toplayır. 1-dən 10-a qədər ədədlərin cəmi 55-ə bərabərdir. Çünki yox, 1-dən 10-a qədər, 1-dən 9-a qədər 45-ə bərabər olacaq. Və burada deməli 5 bir dənə baxaq. 1-dən 10-a qədər, düzdürmü? 1-dən 10-a qədər baxaq, görək o deməli 10-dan 10 üstünə gələrik 1-i vuraraq ona bölərik neçəyə? 2-yə. İstəsək yəni bu cür də yaza bilərik. Bu da edəcək 110, 110-da 2-yə böləndə 55 etmiş olur. 55 eləyir. Biz neçə? Bu neçə alıb? 64 alıb. 64-dən də neyinirik? Çıxırıq 55-i. Yerdə neçə qalacaq? 9 qalmış olacaq. Deməli 9 ədədini 2 dəfə yazıb. Başa düşdün mü Leyla qızım? Baxırıq. Bir ambarda olan əşyalara 5 rəqəmdən ibarət nömrələr veriləcək. 0, 1, 2, 3, 4 rəqəmləri istifadə olunacaq. Hər bir rəqəm bir dəfə istifadə olunacaq. Birinci rəqəm 0 ola bilməz. Birinci rəqəm ikinci rəqəmin yarısıdır. Beşinci rəqəm üçüncü rəqəmdən böyük olacaq. Buna görə ən kiçik nömrə hansı olacaq? Deməli biz bilirik ki, sıfırla başlamır. Zaten bunların da heç biri sıfırla başlamır. Hər bir rəqəm bir dəfə istifadə olunur. Hər birində iki dəfə istifadə olunan yoxdur zaten. Yoxsa var? Xeyr, yoxdur. Birinci rəqəm sıfır ola bilməz. Bunun birinci rəqəm ikinci rəqəmin yarısıdır. Birinci rəqəm ikinci rəqəmin yarısıdır. Bunların hər birində birinci rəqəm ikinci rəqəm yox. Bu D getdi artıq buradan. Beşinci rəqəm üçüncü rəqəmdən böyükdür. Beşinci rəqəm üçüncü rəqəmdən böyükdür. Beşinci rəqəm üçüncü rəqəmdən. Bunlardan ən kiçiyi hansı ola bilər deyir. Buna görə ən kiçik nömrə hansı olacaq? Bunların içində ən kiçiyi hansıdır? Zaten qalanları hamısı bütün qaydaları üst üstə. Bunların da içində ən kiçiyi C variantı 12.030 yox, 12.034 bəli. C variantı. Bu da doğrudur. Bu hamısını yoxlayıblar ki qızım. Üstə gəl, üstə gəl. Buyuruq görək 35-də nə yazır? Yazır ki ABC müxtəlif rəqəmlərdir. A bərabərdir C-nin kvadratına, B bərabərdir C üstə gəl 3 şərtini ödəyən müxtəlif 3 rəqəmli ABC ədədlərinin cəmini tapın. Biz bilirik ki A C-nin kvadratına bərabərdir və bilirik ki B də bərabərdir C üstə gəl 3 şərtini ödəyən müxtəlif 3 rəqəmli ABC ədədlərinin cəmini tapın. Müxtəlif şəkildə olan bir neçəsini istəyir. Biz bilirik AC-nin kvadratına bərabərdirsə, o zaman C2 ola bilər. 2 dənə variant seçməliyik. 2 ola bilər. O zaman C2 olarsa A burada 4 olmuş olacaq. B də burada C-nin üstünə 3 gəldikdə eləyəcək neçə?
5 etmiş olacaq. Bu da olacaq. ABC yazırıqsa yazırıq 452. Bu bir. İkincisində, bir dənə də bunun qabağında elə yazıram ki, amma C3 olarsa, o zaman A 9 ola bilər. B də 3-ün üstünə 3 gəldikdə 6 olacaq. Və bu da 963 etmiş olur. Bunları toplasaq 2 ilə 3 5 etmiş oldu. 5 ilə 6 11. 1 yazırıq. 1 yadda 9 ilə 4 13 o da 1 14 etmiş oldu. 1415 D variantı. Başa düşüldü mü kızım? Biz C'ye 2 tane kıymet versək A rəqəm olmaqdan çıxmır. Niyə bəs 3-dən sonra 4 vermədik? Çünki 4-ün kvadratı artıq 16-dır və 16 rəqəm deyil. Biz C'ye elə qiymətlər verməliyik ki, A-ya, yəni A onun kvadratı olduqda rəqəm olaraq qalsın. Anlaşıldı mı? Başa düşülür mü kızım? Yəni hamıya aiddir, sadəcə Leylanın deyil. Leyla burada bilmirəm Aysel necə yazıb. 36-da yazır ki, aşağıdakı abaqda hesab taxtası, müəyyən hesab taxtası, yəni abaq deyəndə hesab taxtasından müəyyən ədəd təsvir edilmişdir. Bu ədəd rəqəmlərin müxtəlif olan 6 rəqəmli mümkün ən böyük tək natural ədədə çevirmək üçün ən azı neçə muncuq əlavə etmək lazımdır? Deməli burada olan ədədin özünə baxırıq ki, 1, 2, 3, 4, 5 dənə deyil mi? 5. Daha sonra səsi bağla. Aysel. Burada 5 yazırıq. Daha sonra burada 0 yazmalıyıq. Burada neçə dənədir? Məndə tam görünmür. Leyla neçə dənədir? Səndə var qabağında. 3 dənədir burada. Təxmini hiss edirəm ki 3 olacaq. Burada yəqin ki 7 olacaq. Ya 6'dır. Çünki birləşib PDF bunları birləşdirib bir-birinə. Neçə dənədir burada? Altı dənədir. 6 olsun. O zaman burada 1, 2, 3, 4 de buradadır. Burada da 2'dir. Bize diyor ki bu ədədi rəqəmləri müxtəlif olan 6 rəqəmli mümkün ən böyük tək natural ədədə çevirmək üçün ən azı neçə muncuq əlavə etmək lazımdır. Və burada 6 rəqəmlidir, düzdür. Biz de bunu neyin eləməliyik? 6 rəqəmli mümkün ən böyük ədəd etmək üçün birinci yazaq ki, burada bu tərəfdə yazıram. Bu 9 olmalıdır. Yəni rəqəmləri müxtəlif olan 9, daha sonra 8, daha sonra 7, daha sonra 6, daha sonra 5, düzdür mü? 1, 2, 3 və burada 3 yazmalıyıq. Elə mi? 3 yazmalıyıq. Burada 3 etdiyimizə görə bura bir dənə əlavə etməliyik. Burada neçə dənədir? 4 dənədir. Bura neçə dənə əlavə etməliyik? Bir dənə əlavə etməliyik burada. Bir də oxuyun bunu. Bəlkə düz oxumadım. Bu ədədi rəqəmləri müxtəlif olan 6 rəqəmli mümkün ən böyük tək natural ədədə çevirmək üçün bəli. Ən azı neçə muncuq əlavə et düzdür. Burada 6 dənə deyil, 6 da qalacaq. Burası 0, heç nə əlavə etmirik. Burada neçə dənədir? 3 dənədir, 7 olmalıdır, 4 əlavə etməliyik. Burada 8 dənə əlavə etməliyik, heç nə yoxdur. Və burada 5 olduğuna görə 4 dənə əlavə etməliyik. Ümumilikdə 4 üstə gəl, 8 üstə gəl, 4 üstə gəlinsin, 1 üstə gəlinsin, 1. Cəmi neçə dənə oldu? Deməli 16, 18 eləmi? 18. Doğru cavab da B variantı. Amma yazmamısan axı sən elə bir. Bəlkə burada plus olaraq 19-u niyə yazıblar? Bəlkə biz buradakıları düz hesablamadıq. Burada plus olaraq, çünki PDF-də muncuqlar sayı düz görünmür deyə görürəm ki 19-u plus yazıblar. Amma yəni mənim burada saydığıma görə 18 olmalıdır. Aha, tamam.
Bu necə bir şeydir ki? İkisi bir yerdədir bunlar. Bu məntiqdir, eləmi? Yazır ki, aşağıda 10 dairədən ibarət şəkil verilmişdir. Birdən 10'a qədər natural ədədlər 1 və 10 daxil hər biri bir dəfə olmaqla bu dairələrə yazılır. Ədədlər yazıldıqdan sonra bir dairədə olan ədəd ona qonşu olan dairələrə yazılan ədədlərdən böyükdürsə, o dairə boz rəngə boyanır. Nümunə. Sözü bir daha oxuyaq. Ədədlər yazıldıqdan sonra bir dairədə olan ədəd ona qonşu olan dairələrə yazılan ədədlərdən böyükdürsə, o dairə boz rəngə boyanır. Boz rəngə, bu boz rəngidir ki, belə bənövşəyi rəngdir boyanır. O dairə boz rəngə boyanır. Nümunə məsələn yazıblar. Bu şərtə əsasən verilmiş şəkildə A üstəgəl B cəmi neçə olacaq? A üstəgəl B cəmi hardadır ki AB? Hə, burada 1 yazıb. Burada A da bu. Bura A da elə deyil mi? Burada B'dir. Qalsın. Biz bilirik ki bu A nə olmalıdır? Öz qonşularından böyük olmalıdır. Neçə olacaq? Bura B-dirsə, 6-dırsa, burada neçə olmalıdır? Burada da bu 7 olacaqsa, bunlardan böyük olmalıdır. Bu da burada. Deməli nə olacaq? 3 olmuş olsun. Çünki bunlardan böyükdür. Bu 4 bundan böyükdür. Burada 2 olmuş olacaq. Yalnız bir dəfə yazılır, elə mi? Elə bir şey yazmışdı orada yuxarıda. Yoxsa verilmişdir. Natural ədədlər hər biri bir dəfə yazılmaqla. Xeyr, orada o zaman 3 olmaz. Bir dəfə yazılır. Burada bu 1 yazdı. Bura 3 olmalıdır ki, A 3 olmalıdır. A 3 olmalıdır ki bu 2 olsun. Bu 2 oldusa, bu 4'tüsə, bunlardan necə böyük ola bilər? Bu 7'dir. Qonşusundakı ədəddən necə böyük ola bilər? 6, 5. Bura 5 yaza bilmərəm, 3 yaza bilmərəm, 2 yaza bilmərəm, 1 də yaza bilmərəm. Zaten 4'tür bu. Biz yəni bu tapşırıq məntiqlə bağlı olduğuna görə məntiqi olaraq düşünürük ki, deyir ki, 28 nəfərin yaşadığı bir binanın eyni blokunda qapı nömrələri 1, 2, 3, 4 və 5 olan 5 mənzil yerləşir. Bu mənzillərdən nömrələri ardıcıl olan istənilən ikisində ümumilikdə 11 nəfər yaşayır. Buna görə binanın 2 nömrəli mənzilində neçə nəfər yaşayır? Aşağıda zaten bu variantlardan hər hansı biri olduğu bizə məlumdur. Biz bilirik ki, 1 ilə 2 də neçə nəfər yaşayır? 11 nəfər yaşayır. 2 ilə də 3 də burada da 11 nəfər yaşayır. Sonra 3 ilə də 4 də burada da 11 nəfər yaşayır. Daha sonra 4 ilə də 5 də burada da 11 nəfər yaşamış olur. Biz elə 2 ədəd götürməliyik ki, yəni bundan cəmi 11-ə bərabər olmuş olsun. 4 ilə 7-ni də götürə bilərik, 5-dən 6-nı da götürə bilərik. Əgər 4 ilə 7-ni götürsək, məntiq olaraq belə düşünməyimiz lazımdır ki, ya 4-dən 3 dəfə 3 dənə olmalıdır, ya 7-dən 2 dənə. Birindən 3 dənə olacaq, birindən 2 dənə olmuş olacaq. 4-ü 3-ə vursaq 12, 7-ni 2-yə vursaq 14. Bunları toplayanda 26 eləyir. Və yaxud da 7-dən 3 dənə götürmüş olsaq, 7-ni 3-ə vurmuş olsaq 21, 4-ü 2-yə vuranda 8. Bu da elə, bunların cəmi də 28-dir. Deməli, 4 ilə 7-nin cəmi deyil. Burada 5 ilə 6. Və biz bilirik ki, 6-nı 3-ə vuranda 18, 5-i də 2-yə vuranda neçə eləyir? 10 etmiş olur. Ona görə də birinci otaqda 6, ikinci otaqda 5. İkinci otaqda 5, üçüncü otaqda 6. Üçüncü otaqda 6-dırsa, deməli, dördüncü otaqda 5. Dördüncü otaqda 5 olduğuna görə, beşinci otaqda neçə nəfərdir? 6 nəfərdir.
Və biz birinci otaq, məsələn, 6 nəfər görək, yoxlayaq bunu. Birinci otaqda 6 nəfər, üstə gəlir. İkinci otaqda 5 nəfər. Üçüncü otaqda yenə də 6 nəfər, üstə gəlinsin. Dördüncü otaqda 5 nəfər, üstə gəlinsin. Beşinci otaqda da 6 nəfər olduğunu görürük və bunları toplayanda görürük ki, 28-dir. Çünki 3 dənə nə var? 6 var. Üstə gəl 2 dənə də 5. Bunları da toplasaq 28 etmiş olur. Bizə ikinci otaq lazımdır. İkinci otaqda 5 nəfər olduğunu qeyd etmişik. Doğru cavab da B variantı. Aydın oldu mu? Yəqin ki, başa düşüldü. Baxırıq bura 39-cu tapşırığa. Yazır ki, zəng gəlir. Yazı ticarət mərkəzində satılan müxtəlif markalara aid köynək və şalvar qiymətləri aşağıdakı cədvəldə verilmişdir. Marka A, B, C, D olaraq manat 50, 90, 70, 50-dir. Marka yenə də haşa gedən 8 növdür və bunların da qiyməti fərqlidir. Bu mərkəzdə bir şalvar və bir köynək alan adam X manat ödədiyinə görə X neçə müxtəlif qiymət alar? Deməli, baxırıq ki, 50 manatı 90-la burada toplasa, burada da 90-dan toplayır. İkisi, yəni eyni qiymət olduğuna görə bir dənə qiymət bu 90-lara görə 50-yə veririk, düzdürmü? Üstə gəlinsin, 2 dənə də 110 olduğuna görə bu 50-ni bunlarla toplasaq, burada da bir dənə, cəmi 2 dənə. 2 fərqli qiymət aldı. Bu 50 burada olduğuna görə, çünki fərqli neçə fərqli qiymət alacaq deyə artıq ikinci dəfə D-də olan 50-ni hesablamırıq. O səbəbdən də 90-a baxırıq. 90 bu 90-dan 180, bu 90-dan da 180 olur. Bunlarla 200 olur. Ona görə də bir burada, bir də burada 90-larda 2 dənə. Yəni B şalvarı köynələrin hər birindən 2 dənə fərqli qiymət alına bilər. 70-ə gəldik çatanda. Uşaqlar, niyə 70-i 90-la götürmədik? Çünki 70 ilə 90-ın cəmi 160 eləyir. Biz 50 ilə də 110-u toplayanda 160 almışdıq. Ona görə də eyni qiymət olduğuna görə artıq 70-i 90-la götürmür. 70-i sadəcə 110-la götürür. 2 dənə də 110 olduğuna görə burada bir dənə qiymət, cəmi 5 dənə fərqli qiymət verə bilər. Doğru cavab D variantı. Yəqin ki, anlaşıldı. Az qalıb, biraz da səbirli olun. 40-cı tapşırığa baxırıq. Yazır ki, bunlar əslində riyaziyyat deyil, bunlar məntiqləndir. Aşağıdakı post qutularında olan zərflərlə bağlı aşağıdakılar məlumdur. Hər post qutusunda ən azı bir zərf var. Aha. Yan-yana olan hər hansı iki post qutusunda ümumilikdə ən çox 11 zərf var. İki post qutusunda ən çox 11 zərf var. Buna görə bu post qutularında ümumilikdə ən çox neçə zərf olar? Ən çox olması üçün, ən çox olması üçün 11 dənədir, düzdür mü? 11 cəmi 11 qutu var. Tək ədədindən başlayır, tək ədədindən qutarır. Biz ən azı 1 deyirsə, bura neçə yazmalıyıq? Bura 1 yazdıq, bura neçə yazmalıyıq? 10 yazmalıyıq. Eləmi? Bura 10 yazsa deyir ki, hər post qutusunda aşağıdakı postlarda olan zərflər bağlı aşağıdakı məlumat. Hər post qutusunda ən azı bir zərf var. Yan-yana olan hər hansı iki post qutusunda ümumilikdə ən çoxu 11 zərf var. Buna görə post qutularında ümumilikdə ən çox neçə zərf var? Yan-yana qoyulan, yan-yana olan hər hansı iki post qutusunda ümumilikdə ən çox bəli. Nə 11-i 2-yə niyə vurursun? Və biz ən çox neçə zərf olduğunu tapmaq istəyiriksə, birincisində 10 götürdük, ikincisində götürür neçə? 1. Burada 1-dirsə, bura yenə də 10 yazmış olarıq. Bura 1, deməli bilirik ki, neçə dənə cüt ədəd var? 1-dən 11-ə qədər 12, 6 dənə tək ədəd var. 6-nı vurarıq 11-ə, 5-i də vurarıq neçəyə? 6-nı 10, 5-i də vurarıq 1-ə vurmalıyıq. Bu da 71 eləyir. Bir dənə gözlə, bir dənə götürürük də burada. Ya 11-ə niyə? 6-nı vurarıq 10-a bağışlayın. 5-i də vurarıq 1-ə.
Altını ona vuranda eləyəcək 60. 5-i də 1-ə vurmuş olsaq eləyəcək 5 və bunu toplayanda 65 etmiş ol. Niyə belə elədik? Cavab D variantı. Cavabları yoxlamışsınız siz. D variantı səbəb nədir? Bax, bunu deyim. 1-dən 11-ə qədər 6 dənə tək ədəd var. 5 dənə cüt ədəd var. Biz ən böyük olması üçün məcburuq ki, çox olanları daha böyük qiymət verək. İkisi bir yerdə 11 olduğuna görə ən çox. Deməli, biz təklərə 10-10 zərf qoymuş oluruq. Cütlərə də 1-1 qoymalıyıq ki, cəmi 11 olsun. Və bunları 5 dənə 5 dənə 6 dənə 10 eləyir 60. Yəni 6 dənə tək qutu var. Hər birində 10 dənə hesabladıq elədi 60. 5 dənə də tək qutu qaldı. Məcbur ki, onların da hər hərəsində bir dənədən artıq qoya bilməz. Çünki cəmi 11-ə bərabərdir. Bu da bərabər 5, cəmi 65 etmiş oldu. Bundan sonra yoxdur. Artıq 40 neçə dənədir burada? 42 dənə. O, 45 dənə. 41-ə baxır. Aşağıdakı kvadratların daxilində 1-dən 9-a qədər müxtəlif rəqəmlər yazılacaq. Hər sətir və sütunda yerləşən ədədlərin hasili oxlarla göstərildiyinə görə A üstəgəl B. Aşağıdakı kvadratın daxilində 1-dən 9-a qədər müxtəlif rəqəmlər yazılacaq. Hər sətir və sütunda yerləşən ədədlərin hasili oxlarla göstərildiyinə görə A üstəgəl B nəyə bərabərdir? 2, 4. Burada cəmi, burada 1-dirsə, biz neçəni rəqəmlər isə 5-i 6-ya vuranda 30 eləyir, eləmi? 5-i 6-ya vuranda 30 eləyir. 6. Burada 7-ni 3-ə vurublar. Eləyir neçə? 21. 21-i də neçəyə vursaq 84. Burada 4 olub. 1-i 4-ə vursaq 4, bir də 9 olub. 9-u 2-ni 7-yə, 2-ni 7-yə vurublar 14. İndi buradan baxırıq görək nə olacaq. Deməli mən bura 5 deyir ki, hasil oxları göstərildiyinə görə. Burada 5 yazsam, burada 6 yazmış olsam. 6-nı 3-ə vursam 18, 18-i hər hansı bir ədədə vursam 120 etmir. Ona görə də burada 6-dır, burada 5-dir. 5-i 3-ə vururam 15, 15-i də 8-ə vururam eləyir 120. Tamam. İndi bizə nə deyir? Deyir ki, A-nın qiymətini 9-u 8-ə vururam 72, bunu da 2-yə vurmuş olsam eləyəcək 144, eləmi? 6-nı 2-yə vururam, eləyir 12, 12-də bu da 84. Və 144-dən 84-ün cəmi 140-dən 80, 120, 128 A variantı. Aydın oldu mu uşaqlar? Bir çoxunuz üçün bəlkə də maraqsızdır, amma bilməyiniz lazımdır. 42-də yazır ki, bir qutuda 1-dən 7-yə qədər müxtəlif rəqəmlərlə nömrələnmiş 7 kart var. Sahib bu kartlardan 3 kart seçdikdən sonra Rauf qalan kartlardan ikisini seçir. Sahib özünün seçdiyi kartlara baxaraq Rauf'un seçdiyi kartların nömrələrinin cəminin cüt olduğundan əmin olur. Buna görə sahibin seçdiyi kartların nömrələrinin cəmi neçə olacaq? Bunu yazıq uşaq necə bilsin, nə danışır bu? Bir qutuda 1-dən 7-yə qədər müxtəlif rəqəmlərlə nömrələnmiş, rəqəmlərlə deyir nömrələnmiş 7 kart var. Rəqəm deyirsə, deməli bunlar bir rəqəmli ədədlərdir. Sahib bu qutudan 3 kart çəkdikdən sonra Rauf qalan kartlardan ikisini seçir. Sahib özünün seçdiyi kartlara baxaraq Rauf'un seçdiği kartların nömrələrinin cəminin cüt olduğundan əmin olur. Buna görə sahibin seçdiği kartların nömrələrinin cəmi neçə olar? 1-dən 7-yə qədər. Birinci kart 1. İkinci kart 2. Üçüncü kart 3. Dördüncü kart 4. Beşinci kart 5. Altıncı kart 6. Yeddinci kart da 7'dir, elə mi? Cüt olması üçün İki dənəsi, ikisi də cüt ədəd qalmalıdır və yaxud da ikisi də tək ədəd qalmalıdır. Deməli, biz bilirik ki, burada sahibin seçdiyi 3 dənə cüt rəqəm var, üçündə cütləri seçib. 1, 2, 3. Və bu cütlərin nə cəmi nə? 2 üstəgəl, 4 üstəgəl, 6. Bərabərdir neçə eləyəcək?
12. Doğru cavab D variantı. Niyə 12? Bax indi izah edeyim siz üçün. Bir dənə qutunun içindədir bu kartlar. 1-dən 7-yə nömrələnib. Biz bilməyimiz lazımdır ki, istənilən iki tək ədədin cəmi cüt ədədə bərabərdir. İki tək ədədin cəmi cüt ədədə bərabərdir. Əgər sahib buradan cüt ədədlər seçməsə, tək ədəd seçsə, o zaman 100% əmin ola bilməz ki, çünki orada tək ədəddə qalar, cüt ədəddə qalar. Ona görə də tək ədədlə cüt ədədin cəmi tək ədədə bərabərdir. O zaman sahib 100% əmin ola bilməz ki, orada axı təkdə qalıb, cütdə qalıb. Rafın götürdüyü təkdə ola bilər. Bir dənə tək, bir dənə cüt götürə bilər. Amma əgər ki sahib oradan bütün cüt ədədləri götürübsə, Rauf istənilən iki tək ədədi götürsə, yəni istənilən iki kartı götürsə, onların üzərində tək ədədlər olacaq və istənilən iki tək ədədin cəmi cüt ədədə bərabərdir. O səbəbdən də deməli əmin oluruq ki, 3 dənə burada cüt kart var. 2, 4, 6 Rauf bunları, Rauf deyirəm, sahib bunları götürüb və sahibin götürdüyü kartların cəmini bizdən soruşur. Bu da 12-dir. Çünki 2, 4, 6 rəqəmləridir ki, bunlar da neçəyə bərabərdir? 12-yə bərabər doğru cavab D variantıdır. Başa düşüldü mü Leyla? Yazmamısan orada ona görə. 43-ə baxırıq. 1-dən 5-ə qədər nömrələnmiş 5 qutunun birinde 3 gramlıq, digərində isə 5 gramlıq toplar var. Hər qutudan həmin qutunun nömrəsi qədər top götürülüb, çəkilir və ümumi ağırlıq 67 gram gəlir. Buna görə hansı qutuda 3 gramlıq toplar var? 1-dən 5-ə qədər nömrələnmiş 5 qutunun birində 3 gramlıq var, digərlərində isə 5 gramlıq toplar var. Hər qutudan həmin qutunun nömrəsi qədər top götürülür, çəkilir və ümumi ağırlıq 67 gram gəlir. Buna görə hansı qutuda 3 gramlıq toplar var? Bu olacaq 3. 3-ü vurduq 4 elədi 12. Bu 12'di. Kalanları da bəli. 5-5 olmuş olacaq. Burada olacaq 15. Burada olacaq 10. Burada da olacaq 5. Deməli 4-cü qutudadır. 4-cü qutu. Deməli 25, 15, 40, 50, 55, 67. 4-cü qutuda 3 gramlıqlardı. Bu tapşırığı yazan adam bu uşaqların başına nə oyun açmaq istəyir bilmirəm. Amma bilməyimiz lazımdır ki. Deməli, cəmi 67-dir, eləmi? 67 olması üçün hamısı qalanları 5-5-dir. Əslində burada məntiq olaraq düşünürsən ki, 5-in üstünə 2 gələndə, deməli 3-ü neçəyə vuranda sonu 2 ilə qurtarır, 4-ə. Deməli 4 dənə olmalıdır ki, 4 dənəlik olmalıdır. Buradan seçə bilərik əslində məntiq olaraq. Riyaziyyatla bağlılığı yoxdur. Var riyazi hesablama. Amma ki, məntiq olaraq düşünürük ki, bu 4 dənəlikdir ki, 12 olsun. Digərlərində də topu yanda olacaq 55, bax 25, bu da 15, 40, bu da 10, 50, bu da 5, 15. Bunların da hər biri 3-3 olduğuna görə bu topların. Bu da 12 olur və cəmi 67, deməli 4-cü qutudadır. Var mı bir dənə də 44 və 45 qalıb. Bir dərzi ölçmə işləri aparmaq üçün 40 santimetr və 50 santimetrlik iki xəttkeşdən istifadə edir. Aysu bu dərziyə 6 metr parça sifariş verir. Dərzi 50 santimetrlik xəttkeşdən istifadə etdiyini düşünərək bu sifarişi hazırlar. Ancaq səhv olaraq 40 santimetrlik xəttkeşdən istifadə edir. Bu səhv ölçmə nəticəsində Aysu sifarişi verdiyindən neçə santimetr qısa parça alacaq? 12. 12-ni sən niyə 15-ə bölmüsən? 12-ni də 40-a vurduqda neçə eləyəcək? 480 və 600-dən də çıxsa 480-i 120 santimetr. Doğru cavab C variantı. Niyə sən burada qızım B variantı seçmisən? Bax diqqətli olaq. Biz bilirik ki, dərzi 50 santimetr, 40 santimetr və 50 santimetr xəttkeşdən istifadə edir. Aysu bu dərziyə 6 metr parça sifariş verir və dərzi 50 santimetri xəttkeşdən istifadə etdiyini düşünərək əslində 50 ilə ölçmüş olsaydı neçə olacaqdı?
6 metr, yəni 600 santimetr olardı. Ona görə də 50-dən neçə dəfə istifadə etməlidir? 600-ü bölmüsən 50-yə 12 dəfə. Amma bu 12 dəfə 50-dən yox, neçədən istifadə edib? 40-dan istifadə edib. Ona görə də 40-ı vurarsan 12, bu da bərabərdir 480 etmiş olur. 600 olmalı idi, 480, deməli 120 santimetr qısa sifariş gəlib çıxmış olacaq C variantı oldu. Daha sonra 45-ə baxırıq. Mahir ilə Tural üstlərində 1-dən 10-a qədər ədədlər yazıldığı kartların arasından ardıcıl olaraq hər əyə 2 kart çəkir. Bu günləri ancaq 1-dən 10-a qədər kartlardan danışır. Bu kimdirsə kartla işi olan adam olub, ancaq bunu yazan kartla məşğul olur. Mahir ilə Tural üstlərində 1-dən 10-a qədər ədədlərin yazıldığı kartların arasında ardıcıl olaraq hər əyə 2 kart çəkirlər. Mahirin çəkdiyi kartların üzərində yazılan ədədlərin cəmi 10-a bərabərdir. Turalın çəkdiyi 2 kartın üzərində olan ədədlərin hasili Mahirin çəkdiyi 2 kartın üzərində olan ədədlərin hasilinə bərabərdir. Buna görə Turalın çəkdiyi 2 kartın üzərində yazılan ədədlərin cəmi neçə olacaq? Deməli, burada eynisini götürürük. Hasillər bərabərdir. Hasilləri bərabər olan. Hasilləri bərabər olan. 6 ilə 4 və 8 ilə 3. Eləmi? Mahirin çəkdiyi kartların üzərində yazılan ədədlərin cəmi Mahir əgər 6 ilə 4-ü çəkibsə, bu olacaq 10. Turalın çəkdiyi 2 kartın üzərində olan ədədlərin hasili Mahirin çəkdiyi 2 kartın üzərində olan ədədlərin hasilinə bərabərdir. Buna görə Turalın çəkdiyi kartın, yəni bu da 8 ilə 3 olmalıdır ki, bu da 11-ə bərabərdir. Buna görə Turalın çəkdiyi 2 kartın üzərində yazılan ədədlərin cəmi neçəyə bərabərdir? 11-ə. D variantı. Bu sonuncu idi, eləmi? Amma C variantı yazıb. Leyla, Leyla niyə C götürmüsən? Buradadır Leyla. Başqa burada 2 ədəd götürmüş olsaq, onların hasilləri, yəni cəmi 10 olsun, hasilləri bərabər olsun, başqa biri yoxdur. Yəni 6 ilə 4-ün cəmi 10-dur. Bu 24 eləyir, 6-nı 4-ə vuranda. 8 ilə də 3-ün hasili 24-ə bərabərdir və bunu da cəmi 11 etmiş olur. Başqa bir şey demir burada. Yazılı kartların arasında ardıcıl olaraq hər əyə 2 kart çəkirlər. Belə. Bu qədər.